Mömin şəxs kimdir? Mömin Allaha, mələklərə, kitablara, elçilərə, axirət gününə iman bəsləyən və salih əməl edən şəxsdir. İnsanlar öz canları və mallarına görə ondan amandadırlar. Mömin çox zikr edən, çox düşünən, nemətlərə şükür edən, bəlalar qarşısında səbirli olan şəxsdir. Mömin gizlində şükür edər, bəlalarda səbr göstərər və firavan vaxtında da Allahdan qorxar. İmam Sadiq əleyhissalam buyurur, mömində 8 xüsusiyyətin olması lazımdır. Narahatlıq vaxtı vüqar, bəlalar zamanı səbir, firavanlıqda şükür, Allahın bəxş etdiyi ruziyə qane olmaq, düşmənlərə zülm etməmək, dostlara kin bəsləməmək, bədəni onun əllindən yorğun, insanlar isə ondan asayişdədirlər.